İsti'ane. İsti'ane ne demekti? Yardım istemek, kömek istemek. Vel isti'ade. Sığınmak istemek. Vel istigâfe. Yani şiddet zamanı ne istemek? Kömek istemek. Yani yardım istemek. Demeli duadır, isti'anedir, isti'azedir, istigâfedir. Yani bunları mahlukdan istemek için neçə şart var? 4 şart var. Demek bunlar 4'ü de eynidir. İsti'anedir, duadır, isti'azedir, istigâfedir. Bunları mahlukdan istemek caizdir. Neçə şartla? 4 şartla. Hansılardır onlar? Diri olmalı, qadir olmalı, hadir olmalı, yani yanında olmalı, qeybdə olmamalı və səbəb olduğunu etiqad etməlidir. Və burada isti'anə, yani bu da çox mühüm məsələlərdən biri sayılır və insan da çalışmalıdır ki, ibadətlərini də bunun üzərində qursun, isti'anə üzərində. Və İbn-i Qayyim rahimehullah İyyəkə nə'bud və İyyəkə nəstə'in ayəsi haqqında 3 mücəllər, 3 tom kitab yazmışdır. Həqiqətən bu çox, yəni əzəmətli əməl sayılır insanın Allaha ibadət edərək və ibadət üçün Allah Taala'dan yardım istəməsi. Və buna qısaca olaraq deyilir İyyəkə nə'budu lillah və İyyəkə nəstə'in billah. İyyəkə nə'budu və İyyəkə nəstə'in. Deməli, insanın həyatı bunun üzərində olmalıdır. Lillahi və billah. Lillah nə demək mənası? Allah üçün billah. Allahdan yardım istəyərək. Allahdan yardım istəyərək. Və bu çox mühüm məsələdir, yardım istəmək. Deməli, ixlas nə qədər mühümdürsə və onunla yanaşı ən mühüm məsələlərdən biri insanın Allahdan yardım istəməsidir. Allahdan yardım istəməsi və hətta hər hansı bir əmələ müvəffəq oldusa, onu da kimdən görməsi? Allah Taala'dan, Rəbbindən görməsidir. İbn Teymiyyə rahimehullah deyir ki, mən deyir, dualar fikirləşdim. Və onların içərisində yəni, ən mənfəətlisi, ən faydalısı olan ibadət üçün Allah Taala'dan yardım istəməkdə görürüm. Yəni dualar fikirləşdim. Ən faydalı, ən mənfəətli duanı Allah Taala'nın razı qaldığı işlər üçün Allahdan yardım istəməkdə gördüm və bunu da Fatiha surəsində tapdım. İyyəkə nə'budu və iyyəkə nəstəin. Və buradan da alimlərin bir deyir ki, bizim əsas yəni imtihanımız. Və fikir diqqət yetirin. Yəni bizim bu dünyada əsas imtihana çəkilməyimiz İstianəyə görədir. İstianə nədir? Kömək istəmək. Yəni, insan bütün işlərində Allahdan yardım istəməsinə görədir. Və bəzən insan bunu eşidir, ixlas məsələsini və çalışır, onu qəlbini düzəltsin, amma çox vaxt bu məsələ yaddan çıxır, unudulur. Və buna görə bu da daima xatırlanmalıdır ki, insan bütün işlərində nə etməlidir? Allahdan kömək istəməlidir. Deməli, insan əgər bütün işlərində Allahdan yardım istəyərsə və onun kömək və yardım istəməsi o insanın qəlbinin təmizlənməsinə, nəfsinin təmizlənməsinə gətirib çıxardır. Və nə qədər insan bunu doğruldarsa, bir o qədər də nəfsi təmizlənir və həmçinin nəfsi təmizləndiyinə görə nicat tapanlardan olur. Çünki Allah Taala Şəms surəsində and içir, 8 yaratdığına and içdikdən sonra qad əfləhə mən zəkkəhə deyir ki, qad əfləhə mən zəkkəhə artıq nəfsini təmizləyən nicət tapmışdır. Qad əfləhə mən zəkkəhə nicət tapan kimi nəfsini təmizləyən və qad xabə mən dəssəhə və nəfsini günaha batıran isə ziyana uğramışdır. Nəfsini günaha batıran ziyana uğramışdır. Yəni, ümumiyyətlə, insan belə şeylər işləndə və biləndə ki, nicat hardadır və o nicata aparan səbəbləri öyrənməlidir. Və eşitdirsə, ondan möhkəm azad işlərini möhkəm tutmalıdır. Və buradan da nəfsi təmizləyən ən əsas amillərdən biri də və insanın yardım istəməsidir. Allah Taala nə istəməsi? Kömək istəməsi, yardım istəməsi və hətta onu yerinə yetirdikdən sonra onu kimdən görməsi? Allah Taala'nın yardımı ilə həyata keçdiyini, baş verdiyini hiss etməsidir. Deməli, bizim imtihanımız nədə oldu? İstianədə. Yəni, deyir ki, insan bu dünyada
zatı gücünə görə yox, istianəsinə görə imtihana çəkilir. Yəni, Allahdan yardım istəməsi ilə imtihana çəkilir. Yəni, biz ümumiyyətlə, bizim yaranmağımız əsas məqsədlərindən biri nədir? İbadət. İbadət bir ayrı keçir, imtihan. Ha? Mülk surəsində. Əlləzi xaləqəl məvtə vəl həyətə liyabluvakum eyyukum əhsənu amələ. Mülk surəsində, Kəhf surəsində və həmçinin Hud surəsində. Allah təala buyurur: "Liyabluwakum eyyukum ahsanu amala." Yəni sizin hansınızın daha gözəl əməl sahibi olduğunu yoxlamaq üçün yaratmışdır. Daha gözəl əməl sahibi. Deməli sadəcə məsələ əməlin özlüyündə deyil, əməlin gözəlliyindədir. Əməl də o vaxt gözəl olur ki, orada ixlas və nə olar? Sünnəyə muvafiq olar. Və eyni zamanda bu amillər də onunla yanaşı olursa və bir o qədər də əmələ gözəllik verir. Nə qədər insan əməlində yardım istəyərsə, onun həyata keçməsi üçün Allahdan yardım istəyərsə, deməli, əməl bir o qədər gözəl olur və həmçinin insanın nəfsi təmizlənir. Və nəfs təmizləndikcə insan bir o qədər də nicat tapanlardan olur. Əgər yox, insan bundan uzaq olar, nəfsinin təmizlənməsi üçün çalışmazsa, deməli, o nicatdan da bir o qədər də insan yəni, uzaq olur. Həqiqətən bu məsələ mühümdür, olduqca. İyyəkə nə'bud və iyyəkə nəstə'in. Bir və bir ədisdə Peyğəmbər s.ə.v. buyurur ki, Əl-müminul qaviyyü xeyrun və əhəbbu iləllahi minəl-müminul da'if. Güclü mümin, zəif mümindən daha xeyirli və Allaha daha sevimlidir. Və burada, yəni bəzi alimlər bədən gücünü gətirir, amma daha səy olan, yaxın olan odur ki, burada iman gücündən söhbət gedir. Burada nəzərdə tutulan iman gücüdür. Yəni o güclü mömin, yəni imanı ilə güclü olandır. Və o xeyirli və Allaha daha sevimli. Və fi kullin xeyr və hər birində də xeyir vardır. Amma imanında güclü olan daha yəni Allaha sevimlidir. Və ona görə yəni insanın gücü və yaxud zəifliyi bu Allahdandır. Amma əsas insanın üzərinə düşən nədir? Onları yerinə yetirmək üçün yardım istəməsindədir. Və bəzən də insan bütün səbəblərdən tutsa da və yardım istəmədiyinə görə müvəffəq olmur. Və bəzən də insan yardım istəyir, hətta bir çox səbəblərdən də tutmur, görsən ki, nə olur? Artıq o işə müvəffəq olur. Məsələn, gecə oyanmasıdır, heç bir nə budunluq qurur və yaxud da kiməsə demir. Yəni, yardım istədiyinə görə anında oyanır. Və hansı vaxt niyyət etmişdi və yardım istəmişdi və o vaxtı da oyanır, Allah təala oyadır. Amma bəzən də insan bütün səbəblərdən tutur və yardım istəmir, yardım istəməyi unudur. Və görürsən ki, bütün hər tərəfdə səs gəlir, amma o isə onu eşitmir və yaxud da ona görə də oyanmır. Deməli, bu məsələ mühümdür. Əgər insan tək, yəni öz yəni bacarığına, gücünə güvənərsə və insanı elə qarşısına alan nə olacaqdır? Elə öz çalışması olacaq. Necə ki, şair? Deyir ki, İdə ləm yəkun avunun minallahi lilfətə fə əvvəlu mə yəcini aleyhi ictihadu. Əgər Allah Teala tərəfindən insana o yeni yetməyə Allahın yardımı olmazsa, kömək olmazsa, elə insanın qarşısını alan öz çalışqanlığı olacaqdır, öz çalışması olacaqdır. Yəni, bəzən insan deyir ki, mənim başım işləyir, başa düşürəm, mən problem yox, mən öyrənəcəyəm, mən bu şeylə əldə edəcəm və görürsən ki, insan çalışır həqiqətən də, amma əldə edə bilmir. Və yardım istəmədiyinə görə, məsələn, sadəcə səbəbdə deyil, onunla yanaşırsa nə etməlidir? Allah Taala-dan yardım istəməlidir. Və bu yardım istəmək, yəni, çox mühüm məsələlərdən bir insanı hansı tərəfdən yəni, təmizləyir? İnsanı, insanda olan təkəbbürlüyü sındırır. İnsanda olan ücbun və özündən razılığın aradan qaldırır. Deməli, insanı Allahdan yardım istəməsi və o əməllərin Allahdan görməsi nəyi sındırır onda olan? Öz razı, təkəbbürlüyü və razılığı, özündən razılığı sındırır. Və yenə bəzi İsrailiyyətdə gələn rəvayətlərdə Allah Teala Davud Aleyhisselama deyir ki, mənə şükr et. Və Davud Aleyhisselam deyir ki, mənim sənə şükr etməyim özü nemətdir, deyir. Mənim sənə şükr etməyim özü nemətdir və ona görə Allah Tanrı onu şakur adlandırır. Yəni, onlar bunu hiss edirdilər. Yəni, bilirlər ki, hətta şükr etsə belə və şükür kimin tərəfindəndir?
Allah Teala tərəfindəndir. Və Allah Teala müvəffəq edibsə bu nemətdir və buna görə Allah Teala ikinci şükrə layiqdir. Nemət nəsib etdiyinə görə şükür edir. Onun şükür olduğunu bildirir. Etməyinə şükür etdiyinə şükür edir. Mən bu şükür etdisə, məsələn Allah Teala milyonlara nemət verir. Amma milyonların içərisində 100 nəfər onu şükürlə qarşılayır. Şükürlə qarşılamaq ya sözlə və yaxud da insan ibadətini artırmasıdır. Amma hamı düzgün qarşılamır ki, sən ibadətini artırdınsa, Allah Teala'nın sənə verdiyi nemətə görə bu ibadəti artırmaq sən bir növ şükür etmiş olursan və eyni zamanda sən hiss etməlisən ki, o milyonların içərisində Allah Teala səni müvəffəq etdi. Elə deyilmi? Demək Allah Teala səni müvəffəq etdisə bu özü nə sayılır? Nemət sayılır. Özü nə sayılır? Nemət sayılır və ona görə Allah Teala başqa bir şükrə layiqdir. Yenə sən nə etməlisən? Şükür etməlisən. Şükür etdin. Və şükür etdinsə yenə o nemətdir. Onun nəyə ehtiyacı var? Başqa bir şükrə ehtiyacı var. Yenə o nemət onu insan qurtara bilməz. Deməli, insan bunu bildiyi zaman heç vaxt, yəni nəyəsə layiq olduğunu bilmir. Amma insan bu mənalardan uzaq olanda elə bilir ki, müəyyən rəkatlar qıldığına görə və yaxud da müəyyən elm öyrəndiyinə görə və yaxud da müəyyən əməllərə görə və yaxud sədaqəsinə görə elə bilir ki, böyük bir iş görüb. Amma bilmir ki, onu sədaqə ilə müvəffəq edən, onu o əməlləri də müvəffəq edən kimdir? Allah Taala-dır. Hələ onun özünə insan şükür eləməlidir. Onun özünə şükürlər. Ona görə insan bunu hiss etdiyi zaman artıq heç vaxt o insanda özündən razılıq qalmır. Və həmçinin təkəbbürlük qalmır. Təkəbbürlük insan bu mənaları bilməyəndə o insanda yaranır. Və həmçinin İsrailiyyətə gələn rivayətdə Allah Teala İsa aleyhissalam, Musa aleyhissalama deyir ki, sən risaləti çatdır. Və Musa aleyhissalam deyir ki, əgər mən risaləti çatdırsam bu səndəndir. Və mən səni zikr etsəm bu da səndəndir. Deməli, onlar bunu nə edirdilər? Onlar bunu hiss edirdilər. Və buna görə də insanın bu mənaları düşünməsi olduqca mühümdür. Hətta insan günah bir günahkarı görəndə, insan bu mənaları dərk edərsə, günahkarı görəndə belə ona yuxarıdan aşağı baxmır. Günahkarı görəndə yuxarıdan aşağı. Və bəzi insanlar, məsələn, bir günahkarı görəndə deyir ki, yəni o insanın ağlı yoxdur. O insan nə bilim çatışmır belədir. Amma elə olmamalı. Əksində insan fikirləşməlidir ki, məni o günaha düşməkdən qoruyan Rəbbimdir və buna görə Allah Taala'ya nə etməlidir? Həmd eləməlidir, şükür eləməlidir. Əgər düşünməlidir ki, əgər Allah Taala məni qorumasaydı, ondan da betər gündə olardım. Və bu cür insan yanaşmalıdır. Və bu cür yanaşarsa və bir o qədər də insanın deməli nəfsinin də təmizlənməsinə səbəb olur. Və hətta sonra belə insan dua edərsə və duasının da qəbul etməsini, qəbul olunmasına səbəb olur. Və insan deyərsə ki, bütün əməlləri etdikdən sonra ya Rabb mən nə etmişəmsə hamısı səndəndir və sənin tərəfindəndir, sənin müvəffəqiyyətin sayəsindədir və indi onları məndən qəbul et deyərək dua edərsə və duasının da qəbul olunmasına nə olur? Yəni səbəb olur. Ona görə Əbu Dərdə rəziyallahu anhu bir dəfə bir günahkarın yanından keçir və insanlar onun ətrafında onu təhqir edirlər, söyürlər və onda onlara gözəl bir söz deyir ki, İhmədullah əlləzi afəkum və lə təsubbu axakum, yəni sizə afiyyət verən Allah həmd edin və qardaşınızı söyməyin. Deməli, insan bir günahkarı görəndə əlhəmdülillah etməlidir. Əlhəmdülillah, Allah həmd olsun ki, Allah məni qoruyub hər o günahdan. Yəni, mənim yəni, o günahdan qorunmağım mənim öz hünərimlə deyil, mənim gücümlə deyil, Allahın mənə olan yardımı ilədir. Nə vaxt ki, Allah Teala insana yardım edir, insan xeyir işə müvəffəq olur və insan günahlardan uzaq olur. Və insan nə vaxt görsə ki, mən o pis gündədir, o çatışmır, onda ona görə düşüb və mən beləyəm, artıq görsən ki, bəlkə sonraki gün ondan da betər günə düşə bilə, Allah qorusun. Ona görə heç vaxt insan yəni belə yanaşmamalıdır. Onun isti'anə mövzusu olduqca mühümdür. Əgər varsa, tərcümə olunursa o kitab, İbn-i Qayyim Rəhməllahın kitabı, insan gərək vaxt aşırı, yəni özünün halını bilmək üçün, halını düzəltməsi üçün gərək onu nə etsin? Oxusun.